Şirvan Milli Parkı 2003-cü ildən yaradılıb. 65 min hektar ərazisi olan Milli Park Bakının Qaradağ rayonu, eləcə də Salyan və Nefsala rayonlarının inzibati ərazilərinə əhatə edir. Ərazidə Şirvan Dövlət Təbiət Qoruğu və Bəndovan Dövlət Təbiət Yasaqlığı da yerləşir. Şirvan Milli Parkın yaradılmasında əsas məqsəd yarım səhra landşaftının başlıca komponentlərinin adları, qırmızı kitaba düşən ceyranları və ərazi üçün səciyyəvi olan fauna növlərini qoruyub saxlamaqdır. Əhalini ekoloji maarifləndirmək, turizm və istirahət üçün şərait yaratmaqdır. Parkın özelliği əsrlərdir təbiiliyin qoruyub saxlanılmasındadır. Bu təbiilik torpaq qatı ilə yanaşı Xəzər sularında da özünü göstərir. Ceyran populyasiyası artıq dəniz suyunu içməyə əsrlərdir öyrəşib və onlar da artıq bu vərdiş halını alıb. Onlar su mənbəyi kimi əsasən Xəzər dənizindən suyundan istifadə edirlər. Ərazinin əsas hissəsinin yoxşanlı, Şoranotlu yarımsəhra xırda təpəliklər və Şoranotlu yarımsəhra düzənliyi təşkil edir. Burada 114 bitki, 80 yosun növü və çoxsaylı ibtidai mikroorqanizmlər mövcuddur. Yay quraq keçən Milli Parkın ərazisində Xəzər dənizi, Baş Şirvan kollektori, Qızılqaz göl və digər su hövzələri var. Burada şirin su, çay və bulaq yoxdur. Hər hansı bərk tullantının atılmasına yol verilmir və eyni zamanda hər hansı formada zərərli qaz və ya havaya hər hansı bir zərərli atıqı atılmır. Maraqlıdır ki, əsasən şirin su hövzələrini özünə məskən seçən ceyranlar artıq buradakı şor su mühitinə öyrəşib. Qış fəslində quşların Milli Park üzərində miqrasiyası Avropada yeganə təbii ceyran populyasiyası Şirvan Milli Parkın başlayacaq xüsusiyyətlərindən biridir. Burada hazırda 9 baş ceyran qeyd alınıb. Təbii populyasiyanın davamlı inkişafı ceyranların ölkəmizin digər ərazilərinə köçürülməsinə, vaxtı ilə müxtəlif səbəblərdən nəsillər kəsilmiş həmin ərazilərdə yenidən bərpasına şərait yaradıb. Şirvan Milli Parkında 4 növ suda quruda yaşayan, 17 növ sürünən heyvan mövcuddur. Burada müxtəlif quşlar, hətta qartal da var. Milli Parkın ərazisində Azərbaycan və dünya miqyasında nəsli kəsilmək təhlükəsində olan quşların ümumilikdə 34 növünə rast gəlinir. Burada həmçinin bir neçə palçıq vulkanı da var. Milli Parka gələn xarici və yerli turistlər flora və faunanın təbiiliyi, dənizin gözəlliyi daha çox cəlb edir. Milli Parkın direktoru vurğulur ki, Şirvan Milli Parkın başqa bir özəlliyi 65 min hektar ərazisinin təmizliyidir. Mütəxəssislərin dediyinə görə, Şirvan Milli Parkında formalaşan saf hava kütləsi müxtəlif axınlarla buradan 100 kilometr aralıda yerləşən Bakı şəhərinin atmosferinə keçir və paytaxtın havasını oksigenlə zənginləşdirir. Parkda turistlərin təhlükəsiz hərəkət etməsi üçün bələdçilər ayrılıb. Vüqar Qurbanoğlu, İsmail Cəfərli, Əfqan Polatlı, Azərtac, Salyan.